Siz bizə müraciət eləmişsiniz kanalda. Probleminiz nədən bağlıdır? Özünüzə təqdim edəyiniz zəhmət olmasa. Mən Səfər Xocalı rayonu sakini, Təmirli kənd sakini Səfər Cavadov. Deməli, xanım, bizim problemimiz əslində il yarım bundan əvvələ gedir çıxır, biraz da ondan əvvələ. Bizim mağazamızdan oğurluq olan oğurluqla bağlı. Məsələnin əvvəlindən başlayayım ki, bir-birimizi daha düzgün başa düşək və tamaşaçılar da burada yorulmasınlar. Deməli, 2016-cı ilin may ayından 2016-cı ilin dekabr ayına qədər bizim Cəlilabadda olan Ucuzluq Unvermax mağazası, hansı ki sədərəkdən və binədən, əldən çox sahibkərdən gətirdiyimiz nisiyə şəkilində vurduğumuz mağazamız, qardaşımın keçmiş qaynatası və qaynınası, keçmiş həyat yoldaşı Baldızar tərəfindən bir qrup şəxs bərbaşdan əlbir olaraq, qrup şəkilindən mağazanı 8 ay ərzində talayaraq mağazaya geyim və pul çıxartmaqla 48 min manatdan çox belə deyək də, ziyan vurdular. Biz bunu nə vaxt başa düşdük? Təbii ki, bu qardaşımın keçmiş həyat yoldaşının əlindəki telefonun səs yazma proqramı olub və o səs yazmada bunlar uğurluğu necə elədiklərini müzakirə ediblər. Həmin o səs yayılıb, o səs bizim əlimizə keçəndən sonra biz dəqiqləşdirdik ki, mağazada olunan uğurluq və mağazada batmalar nə ilə bağlıdır? Elə bütün həngamələrdə demək olar bundan başladı. Biz o vaxtı Cəlilabad rayonuna polis idarəsindən müraciət elədiyik, Cəlilabad rayon polis idarəsi götürdü işi 10 gündən sonra göndərdi Cəlilabad rayon prokurorluğuna. Cəlilabad rayon prokurorluğunun müstəndiqi var, Nurlan Rahmanov. 22 günə 48 minlik və 8 aya əhatə edən bir cinayət işin 22 gün ərzində götürdü, xitam verdi ki, burada cinayət tərkibi yoxdur. O vaxtı mənim mərhum atam, ölkə rəhbəri Cənab İlham Əliyevə və Heban xanıma məşğul olan müraciət edəndən sonra Tariyyə Ələkbərov bizə heç nə demədən, bizim xəbərimiz olmadan götürdü öz işçisi Nurlanın çıxartdığı qərarı, onun çıxartdığı qərarı ləğv elədi və müstəndiqin adını yaratmaz qoyaraq götürdü işi verdi başqa bir müstəndiqə. Amma biz də boş durmadıq, biz də özümüz araşdırmaq vardıq ki, Cəlilabad rayon prokuroru şəxsən Tariyyə Ələkbərov qarşı tərəfin adamı ilə, onların ətlik varif deyilən adam var onunla, onun Nofələddi oğlu ilə belə deyək, razılaşıblar, onun həmin ətlik varifin oğlu polis ərazi polis rəis mağındır. Razılaşıblar və orada güclü sövdələşmə olub, bizə çatan məlumata görə güclü sövdələşmə olub və sövdələşmə qarşısından, rüşvət qarşılığından bu işə xitam verilib. Deməli, səs yazısı ortada faktı ola-ola, subutlar ortada ola-ola, şahid ifadələri ola-ola, bütün bunların hamısını bir qırağa qoyaraq Nurlan Rahmanov 22 gündən sonra qərara gəldi ki, bu ailə uğurluq eləməyib və deyilənlər şər və böhtandır. Atam o vaxtı müraciət eləyəndən sonra, Tariyyə Ələkbərov o işi ləğv eləyəndən sonra təzədən verdi başqa müstəndiqə. Zöhrəb verdiyibə. Biz bilirdik ki, deyirəm ki, araşdırmamız bilirdik ki, orta sövdələşmə var, biz dedik ki, bu iş burada araşdırıla bilməyəcək. Gəlin, siz bu işi üstünüzdən atın, bu işi biz baş prokurorda baxdıraq, xarik edək, orada baxsınlar. Dedilər, narahat olmayın, biz bu işə çox ədalətli şəkildə baxacaq. 6 aydan sonra Zöhrəb verdiyib bizə zəng vurdu ki, cinayət işinin başlanması rədd olunub. Amma dəfələrlə getməyimizə baxmayaraq, Tariyyə Ələkbərov bizim, belə deyək də, materialı bizə verməkdən imtina elədi. Deməli, cinayət işinin qərarının çıxmasından 2 ay sonra biz getdiyi axırda həmin bu xitam qərarını aldıq. Xitam qərarını aldıq. Bu qərarın üzvündən Baş Prokuror Cənab Zakir Qarolov və Daxilişə Nazir Cənab Ramil Yusufova müraciət elədik ki, bu işin tərkibində cinayət ola-ola sövdələşmə müqabilində iş saxtalaşdırılıb. Və Baş Prokuror Cənab Zakir Qarolov haqlı olaraq, haqlı olduğumuzu nəzərə alaraq Cəlilabad rayon prokurorunun çıxartdığı qərarı ləğv elədi. Deməli, burada da ən əsas nə idi? Cəlilabadda işi ilkin araşdıran polis polkovniki Vidadi Əhədov mənlə telefon danışığında qeyd edir ki, İlqar uğurluq elədiyim boynuna aldı, mən də həmin o izahatı qoydum işin arasına göndərdim prokuroruğa. Bu günləri çıxan Cəlilabad rayonunun çıxartdığı qərarın arasında həmin bu iş yoxdur. Və bu iş ləğv olundu, polisin bu günə kimi səs yazısı məndə durur. Polis dönə-dönə qeyd edir ki, Cəlilabad rayonuna ilkin araşdırmada İlqar arvadı ilə, qızı ilə bir yerdə uğurluq eləyən İlqar Quliyev boynuna aldı ki, bəli, mən oradan 3-4 min manat pul uğurlamışam. Bu səs günü bu gündən məndə durur və sosial şəbəkə də var. İndi işi götürdülər Cənab Baş Prokurorun təqdimatı əsasında. Yəni siz şikayət edəndən sonra? Biz şikayət edib, əlimizdəki sübutları verəndən sonra
Daxili İşlər Nazirimiz cənab Ramusovun təqdimata müraciəti əsasında Baş prokuror cənab Zakir Qarolov Tariyel Əkbərovun 28 iyulda çıxartdığı qərarı, imzaladığı qərarı ləğv edərək işin yenidən araşdırılmasını 29 dekabr 2017-ci ildə göndərdi Lənkərana. Yenə burada həmin həngamə, laf əvvəldən bizdə öz araşdırmamızda məlum oldu ki, Tariyel Əkbərovla Lənkəran rayon prokuroru Elçin Məmmədovun çox yaxın dostluq münasibətləri var və o işi Lənkəran prokuroru Tariyelə əks gedərək o işi araşdırmayacaq deyil amma ortada güclü sövdələşmə var və rüşvət faktı var ortada. Deməli burada məsələ ondan ibarətdir ki, artıq 10 ay üstündən keçməyinə baxmayaraq bu günə kimi Lənkəran rayon prokuroru heç bir istintak hərəkatını aparmır. Elementar müstəndiqi belə dindirmir. Şahidləri belə dindirmir müstəndiq. Məndə müstəndiqin səs yazıları var. Lazım olsa mən bunu sizə təqdim edirəm. Müstəndiq mənə deyir ki, sual verirəm ki, niyə şahid ifadələri almırsınız, niyə danışdırmırsınız, niyə araşdırma aparmırsınız? Deyir ki, niyə araşdırma nə aparır? Onu da bu araşdırmanı Cəlilabad bir dəfə aparır. Bu birbaşa bilirsiniz nədir? Baş prokuror cənab Zakir Qarova hörmətsizlikdir ki, Baş prokurorun ləğv elədiyi... Sizə Lənkəran prokurorluğunda bunu deyən kim idi? Onu deyən Zamin Cəfərov. Zamin Cəfərov. Onun vəzifəsi nədir? Onun vəzifəsi müstəndiqdir. İndi gəlirəm ona. Deyir ki, bu iş Cəlilabadda araşdırıb, bu işi indi biz niyə araşdırmıq? Ondan əvvəl bir müstəndiq var idi, Təbriz Məmmədov. İndi gəlib baş prokurorluğa. Təbriz Məmmədovun məndə səsi var, o səsdə sizə təqdim edə bilərəm. Açıq deyim ki, tədbirli olmaq üçün telefonundan xüsus olaraq səs yazma proqramı yazdırmışam ki, bu danışıqları qeyd alın. Çünki hər an, hər dəqiqə boş-boşuna şər atmağı da bacarırlar, yalan danışmağı da bacarırlar. Təbriz bizə bilirsiniz nə deyir? Biz müraciət edirik ki, Kapital Banka müraciət edin. Kapital Bankdan bu ailə 2016-cı ilin mayından 2016-cı ilin dekabrına qədər küllü miqdarda bir-birinə pul göndəriblər. Araşdırın, görün bu pulları bu Cəlilabaddan, bu istiqamətə, bu qohumlar əqrəbələrinə, bu nə adla göndərib. Bu pul bazara getməlidir. Sədəri Həkbər bəniyə. Kapital Banka sorğu göndərmirlər. Təbriz Məmmədov bizə deyir ki, İlqar evinə göndərdiyi 8000 pulu yerdən tapıb göndərib. Baxın, bir müstəndiqin dediyi söz budur. Müstəndiq necə ola bilər ki? Müstəndiq bunu necə fikirləşə bilir? Mən də bilirəm ki, bunun hamısının arxasında birbaşa Cəlilabad rayon prokuroru Tariyel Əkbərovla Lənkəran rayon prokuroru Elçin Məmmədovun dostluq münasibətləri durur. Onların aldığı rüşvəti, sövdələşməni pozmamaq üçün bu günlərdə Elçin Məmmədov bu ailəyə dəstək olur. İndi baxın, görün, məsələ nə yerdədir. 10 ay ərzində biz bunlardan tələb edirik ki, demirsiniz ortada cinayət yoxdur. Birinci ortada səs yazıları var. Səs yazılarını burada Tariyel Əkbərovun müstəndiqi Zöhrab Verdiyev burada işləyib, səs yazıları açıq-açıqına təhrif olunub. Orada qız deyir ki, bacısına, sən heç kimə demə, ha, biz bilirik nəyi. O da bacısı qayda ki, nəyi, deyir, atamın nə qədər oradan pul yediyin, pul uğradığın, bizim bildiyimizi heç kim bilməsin. Güya biz bilmirik. Amma orada buradan söz getmir. Orada bir dənə söz qoyurlar ki, güya qız kimdənsə soruşur ki, atam nə qədər yiyə bilər. O da deyir ki, yiyər 4000-5000. Güya 4500 pulu yemək qanunudur. Bax, bu qədər ədalətsizlik var iki rayonun prokurorluğundan, bizə qarşı təzyiq var, müxtəlif formada təzyiqlər eləyir. Sizin özünüzə şəxsən bu materialları yaymaqda, yəni bununla bağlı hər hansı bir təzyiq varmı sizin özünüzdə? Əlbəttə, bax, bu günlər, günü bu günləri, Tariyel Əkbərovun adamları, xəbərlərin bizə çatdırırlar ki, sən axırda həbs etdirəcəm, sən tutduracam, mənim arxamda kimlər durub, adını çəkmək istəmirəm, ola bilsin ki, o bunları yalandan deyir, bizi maliyyə suyunu olaraq baskı edir, mənim balaca qardaşımı müxtəlif səbəblərdən təzyiq edir, boş-boş səbəblərdən və bunların hamısı bilirik ki, bunların hamısı bizə bu məsələdən çəkinmək üçün bir təzyiqin mexanizmidir. Bunu biz çox yaxşı bilirik. Mən dəfələrlə qeyd eləmişəm ki, Tariyel Əkbərovun bizə elədiyi təzyiqlərin arxasında birbaşa oğru ailədən və Tariyel Əkbərovdan şikayət eləmə durur ki, bizdən şikayət eləməyin. Sizin şikayətin açıq xəbər göndərir ki, sənin şikayətin mənə heç nə eləyə bilməz. Sən mənə neyə bilərsən ki, mən bir rayonun prokuroruyam. Yəni, mən vətəndaş olaraq bir rayonu yox, da ki, iki rayonun prokuroru ilə bu saati üz-üzə qalmışam. Valla bilmirəm, ya ölkədən qaçaq çıxaq gedək, amma ölkədən hara qaçaq gedək? Hər belə öz başına rüşvət xor məmura görə ölkədən qaçıb gedəcək, onunla gərək belə deyək də, bir azdan sonra ölkə boşalsın. Axı olmaz ki bu
bir adam bir ailəyə qarşı, bir Xocalıdan olan məcbur köçkün ailəsinə qarşı Tariyer Məmmədov, Tariyer Ələkbar olan Elçin Məmmədov əsl terror, mənəvi terror eləyirlər. Bunlara da hələlik bir dur deyən yoxdur. Ölkədə yazmadığımız bir yer yoxdur. Bəlkə səsimiz çatmır. Bu yaxınlarda mənə bir nəfər adam prokurorluqda, mən orada şikayətimi dedim, səsini biraz danışdım ki, bu yolda mənim atam dünyasını dəyişdi. Yaxınlaşdı mənə dedi ki, Tariyer Ələkbarovun bu prokurorluqda əli məşhurlar idarəsinə girir. Sənin baş prokuroruğa, cənab Rüstəm Hüsubova, cənab Zakir Qarova yazılan məşhurların hamısını Tariyer Ələkbarov gizlətdirə bilir. Bunlara biraz diqqət elə. Ona görə qərara gəlmiş ki, çıxaq sosial medianın qarşısına, müraciət eləyək, cənab İlham Əliyevə müraciət eləyim, Mehriban xanıma, baş prokuror cənab Zakir Qarova ki, bu məsələlərə bir dur desinlər. Baxın. Dünənləri qardaşım gedib Lənkəran rayon prokurorunun qəbuluna Elçin Məmmədovun. Qardaşım deyir ki, siz Kapital Bankdan soruya cavab almışsınız. Bir rayon prokurorunun dediyinə baxın. Bir rayon prokuroru deyir ki, Kapital Bank bizə rəsmi müraciət edir ki, İlqar Quliyev və onun ailə üzvlərinin köçürdüyü pullar bir ailə sirri olduğundan biz ona heç kimə verə bilmərik. Bank sirri olduğundan verə bilmərik. Baxın, belə çıxır ki, bunlar məqsədli şəkildə hansısa fərdi bir adamın adından banka müraciət ediblər, başda bunlara bu cavab verir. Rəsmi olaraq dövlət orqanı adından, prokurorluq adından, əgər Lənkəran rayon prokurorluğunun adından Kapital Banka müraciət olunsaydı, Kapital Bank bu soruya mütləq cavab verər. Bu gün nə görürsünüz ki, vermədilər. Bu ola bilməz ki, bir banki filialı və yaxud da bankın özü prokurorluğun belə deyək də bir rəsmi müraciətinə cavab verməsin. Səfər bəy, burdan son olaraq kimlərə müraciət edirsən ki, sənin bax bu məsələni tam obyektiv araşdırılsın? Arfə xanım, mən özümü ölkə rəhbərinə tuturam. Biz evdə 6 qardaşıq, səhər bu ölkənin lazım gəldiyi təqdirdə hər birimiz bu ölkə üçün potensial döyüşçüyük, potensial şəhidik. Bu günləri Tariyer Ələkbərovun və Elçin Məmmədovun öz başınalı ucbatından bütün ailəmizdə doğrudan da böyük gərginlik yaşanır. Həqiqətən də düşünürük ki, biz hara gedək ki, bunların təzyiqlərindən qaçaq. Baxın, bir o var 50-dən çox sahibkara pul borcumuz var, küllü miqdarda borcumuz yaranır. 50-dən çox bir-biri sahibkarın onların bizə elədiyi təmirləri qəbul edək, onların elədiklərinin təzyiqlərini necə çəkək, buradan da Tariyer Ələkbarovun elədiklərinin təzyiqlərini və yaxud da Elçin Məmmədov. Mən ölkə rəhbəri cənab İlham Əliyevə müraciət edirəm. Baş prokuror cənab Zakir Qarova müraciət edirəm. Baş prokurorun birinci müavini cənab Rüstəm Hüsubova müraciət edirəm ki, bir Xocalı ailəsinə qarşı olunan bu mənəvi terrora dur deyəsiniz və bu işin ədalətli araşdırılmasını təmin edəsiniz. Burada açıq-açığına oğurlar himayə olunur. Oğurlar iki prokurorluq tərəfindən, Cəllabat və Lənkəran rayon prokurorluğu tərəfindən açıq-açığına himayə olunur. Onların himayə olunması bir yana buradan bizə təzyiq olunur. Mənim özüm oğru tərəfindən onlara oğru dediyim üçün məhkəməyə verilmişəm. Məni 500 manat oğruya oğru dediyim üçün Tariyer Ələkbərovun sifarişi ilə Xocalı rayon məhkəməsi məni cərimə eləyib. 500 manat hansı ki oğruya oğru demişəm buna görə. Məni cərimə eləyib, bunların hamısının arxasında birbaşa Tariyer Ələkbərovuna Elçin Məmmədov dayanır. Bax, yenə deyirəm, bütün sosial şəbəkələrdə var. Səslərə qulaq asa bilərlər. O oğurların bir-birlərinə danışdıqları səsləri deyirəm, pulları necə oğurladıqları səsləri deyirəm. Qulaq asınlar o səsə, polisin mənlə danışdıq səsinə qulaq asınlar. Əgər burada mənim özüm yalan danışıramsa, pomu məni məsuliyyəti cəlb eləmək mümkündür. Siz həmin səsləri maddi sübut kimi baş prokurorluğa təqdim etmişsiniz? Mən o səsləri baş prokurorluğa təqdim eləmişəm, Elçin Məmmədova təqdim eləmişəm, Tariyer Ələkbərova da. Elçin Məmmədov deyir ki, biz o səsdən istifadə edə bilmərik, o səs qanunsuz yazılıb. Mən başa düşə bilmirəm, o səs onların öz telefonunun səs yazma proqramına yazılıb. O səsi birinci mən yayılmışam, ikinci mən yazsam belə əgər, yenə mənim üçün heç bir problem yoxdur. Ona görə ki, oğurluq edəm, oğurluğu qanunu edib ki, mən onları qanunu çəkim. Bir, ikincisi də ki, yenə deyirəm, o videonun o səsi mən yazmamışam. Çünki o səsi mənim yazmağım sadəcə mümkün deyil. Ona görə ki, o səs onların öz telefonunun beynindən çıxıb. Xanım, ona görə mən o səsi, belə deyək, çox açıq ürəklə yaydım. O səslərlə, əgər o səsə iş materialına əlavə etmək mümkün deyilsə, Elçin Məmmədov deyilsə, bəncə olur ki, Cəllabat rayon prokuroru Tariyer Ələkbərov həmin işi burada, həmin səs yazılarını bura işləyib, amma təhrif olunmuş formada. Baxın, burada... Yəni onların xeyrinə. Onların xeyrinə, yəni orada olan sözlərin hamısı çox ortadan çıxarılıb, orijinal səs başqadır, bura köçürülən yazılar bambaşqadır. Yenə deyirəm, bu işin arxasında birbaşa duran Tariyer Ələkbərov və Elçin Məmmədovdur, onların dostluq münasibətlərindən istifadə eləyib, bu işi bağlamağa çalışırlar. Mən birbaşa
Və bir daha baş prokuror cənab Zakir Qarovdan xahiş edirəm ki, yolun uzaqlığını nəzərə alaraq Lənkəran və Bakı bizim o qədər maddi imkanımız da yoxdur o yolu keçib gəlməyə. Bu işi Lənkərandan alınaraq Bakı ətrafı hansısa bir rayona verilməsini təmin eləsin. Çünki bizim gedib gəlmək imkanımız yoxdur. 10 ay ərzində bir dəfə də olsun öz təşəbbüsləri ilə bizi bir dəfə də olsun prokurorluğa çağırmayıblar. Bu işi sadəcə elə bir ora qoyublar ki, bu iş orada sadəcə olaraq... Siz yorulmasınız, getməyək. Hə, yorulmaq, getməyək. Bu da ki, biz yoruluq. Bizim yorulmağımız ona görə mümkün deyil ki, bizim 50-dən çox sahibkara borcumuz var. Bu bir nəfər, iki nəfər olsa başa düşə bilərsən. El adam var ki, həftə ilə gəlir, hər gün gəlir qapımıza ki, bizim borcumuzu verin, bizim xərcimizi verin. Bütün bu baş verənlər hamısı bizim ailə olaraq başımıza gəlib. Mənim qardaşımın mağazası nə olub, mən qardaşımın hüququ nümayəndəsiyəm, yəni notarial qaydada təsdiq olunmuş nümayəndəsiyəm. Bu məsələlərlə bağlı mən danışıram, çünki qardaşım uşaqlığında keçirdiyi bəzi o hadisələrdə belə deyək də fikrini rahat çatdıra bilmir. O yüzden bu məsələlərdə belə deyək, bu məsələlərin arxasında getməyi, haqqımızı tələb eləmək mənim üzərimə düşür.